Valideynlərdən xəbərsiz Qazel markalı avtomobili qaçıran iki gənc dəhşətli qəza törədib. Qəza o qədər şiddətli olub ki, avtomobilin məhrikə hadisə yerindən bir neçə metri kənara düşüb. Nəticədə Dondar Quşçu kənd sakini avtomobili idarə edən 19 yaşlı Qılınc Qasımov hadisə yerində dünyasını dəyişib. Onun həm yaşadığı Elşən Nəzərov isə ağır yaralanaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstə Nəzərov Elşən Nüsrət oğlu 1995-ci il təvəllüdü. Avtomobil qəzası nəticəsində təcili yardım maşınına mərkəzi xəstəxanaya gətirilibdi. Xəstə müayinələrdən keçirib, döş qəfəsi rentgenoskopiya olunub, qrafiya olunubdu, qarın boşluğu ultrasəs müayinəsindən keçirilib. O vəziyyət orta ağırdı. Qapının ağzından dedi, gəl gedək, mən də nə qədər şey elədim, çıxdı, qaçdı, maşını qaçırdılar, getdirər, nə qədər də alın çağırdım, çata bilmədi. Faktla bağlı Tovuz rayon polis şöbəsində araşdırma aparılır. Cabir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.